Hər vaxtınız xeyir olsun. Hörmətli kanal izləyicilərimiz, 3 sot yarım torpaq sahəsində inşa olunmuş şəxsi 3 mərtəbəli evimizin təqdimatına. Dəyərli izləyicilərimiz, evimizin üz görünüşü ağlay daşlardan üzdənilib, yanına arxasına keçmək olur. Rahat şəkildə həyətyanı sahəsinə bu hissəyə 3 avtomobil daxil olur. İllərin evidir, oturuşmuş evdir, həyətyanı sahəsində bağ sahəsindən hiss olunur ki, ağacların, yəni illərin ağaclarıdır və görürsünüz, bu hissədə əlavə olaraq da dekorativ ağaclardan da istifadə olunub. Bu hissədə də meyvə ağaclarından və dekorativ ağaclardan istifadə olunub. Əlavə olaraq əl qapısı da var, giriş qapısı. Hülus evin yanlarına, arxasına keçmək olur. Baxın, dəyərli izləyicilərimiz, komu bu hissəyə quraşdırılıb. Kolonlardan tikilmiş evdir, hörmətli izləyicilərimiz. Alt hissədən də bəllidir ki, gördüyünüz ki, ricerlərə baxın. Burada rahat şəkildə 2-3 avtomobil də qaraj hissəsinə yerləşdirmək olur. Burada yerləşir birinci mərtəbədə olan yay mətbəxi. Baxın, belə bir yay mətbəxi var. Ümumilikdə 6 otaqdan ibarətdir. Sanitar qovşaq. Bunlar yəni köməkçi olaraq yerləşir. Burada da ki, yenə də köməkçi bir otaq. İkinci, üçüncü mərtəbədə isə ümumilikdə 6 otaqdan ibarətdir. Qalxırıq əsas təmiri hissəsinin təqdimatına. Yerləşməyə ideal, gözəl ərazidə yerləşir. Buradakı əldanı kimi istifadə olunur. İkinci, üçüncü mərtəbədə də ki, əlavə olaraq otaqlar yerləşir. Onları da çəkib sizə təqdimat edəcəm. Yerləşməyə gözəl, ideal ərazidə yerləşir. Qapıyacan asfaltdır. Abşeron rayonu Masazır qəsəbəsi. Amma burada Masazıra daxil olmayacaqsınız. Deyin niyə görə? Birbaşa Gənclər şəhərcinin arxa tərəfində asfalt yol gəlir. Monza restoranından da gəlmirlər. Gənclər şəhərcinə satmamış keçidin yanından bura asfalt yol gəlir. Baxın, dəyərli izləyicilərimiz, belə bir geniş dəhliz bizi qarşılayır. Otaqlara bölgü dəhliz vasitəsiyləndir. Sol tərəfdə yerləşir evimizin bir otaq. Bu hissədə yerləşir, gördüyünüz kimi. Bu hissədə mətbəx yerləşir. Membran mətbəxdir. Yəni, illərin evidir, oturuşmuş evdir, şəxsi evdir. Tavan hündürlüyü əsas çoxdur, dəyərli izləyicilərimiz. Burada yerləşir sanitar qovşaq. Sanitar qovşağın genişliyinə baxın, hörmətli izləyicilərimiz. Çox geniş sanitar qovşağı var. Bura isə evimizin geniş, nəhəng qonaq otağı. Dəyərli izləyicilərimiz, əsl şəxsi ev budur. Qonaq otağın genişliyinə baxın. 10 metrənin 6 metrə, 5 metrə, 6-5 arası olar beləncəsinə eni var. Yəni ki, qonaq otaq haradasa 50-55 kvadrat hələ bunun qonaq otağıdır. Çox geniş qonaq otağı var. Pəncərələrdən də bəllidir, hörmətli izləyicilərimiz. Bütün dəmir barmaqlardan hafıza olunub. Qoşa qapısı var. Deməli, birinci mərtəbədə yerləşir bir qonaq otağı, bir yataq, mətbəx və sanitar qovşağı yerləşir birinci mərtəbədə. Qalxırıq ikinci mərtəbəyə. İllərin evinin olmağına baxmayaraq səliqəli qalıb, dəyərli izləyicilərimiz. İkinci mərtəbədə də bölgü dəhliz vasitəsindən aparılıb. Kupçalıdır, yəni evin də, torpağın da kupçası var, dövlət ipotekasına yararlı. Bura otaqlardan biridir. Evdə hal-hazırda yaşayış yoxdur. Bura növbəti yataq otağı. Bu hissədə yerləşir sanitar qovşaq. İkinci mərtəbənin sanitar qovşağın döşəməsi işlənilməyib. Bu hissədə yerləşir növbəti yataq otağı. Maşallah, otaqlar çox genişdir. Bu hissədə isə sonuncu yataq otağı. Yəni, burada bütün əşyaları rahat şəkildə yerləşdirmək olar. 3 mərtəbədən ibarətdir. Dövlət ipotekasına yararlıdır, evində, torpağında kupçası var. Sizə yolu göstərim. Hörmətli izləyicilərim, baxın, buradan birbaşa Bakı Sumqayıt yolu. Bakı Sumqayıt yolundan birbaşa bu binaların yanından asfalt yol gəlir. Buradan birbaşa asfalt yol gəlir, hörmətli izləyicilərimiz. Qiymət 230 min manata təklif olunur. Yerel müştərilərdən qiymətdə razılaşmaqda olacaq. 051-635-1797 nömrəmizə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyi üçün hər birinizə təşəkkür edirəm.